Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz bir otaqdan iki otağa düzəlib, 7 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Qaz, qupça, lift mövcuddur. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Mənzilin dəhlizi, dəhlizdə belə bir şkaf yığılıb. Sanitar qovşaq bir yerdədir. Mənzilimiz tam əşyalı satılır. Burada mətbəx hissəsidir. Mənzilimiz hal-hazırda kirayədədir. Yataq otağı. Mənzilimizin zalı. Mənzilimiz 41 kvadratdır. Ölçüsü içdən içə ölçülür. Qiymət 67.500 manat. İpoteka yararlıdır. Kondisioner qalır. Mənzil ümumiyyətlə tam əşyalı satılır. Mənzilimizin qiyməti 67.500 manat. Səhifədə əlaqə nömrələrimiz var. Ətraflı məlumat üçün kanala abunə olmağı unutmayın.